Bizə müraciət edən Tovuz rayonu Düzcürdəxan kənd sakini Məhərrəm Süleymanov öncələr çalışdığı Yurt Construction MMC-dən şikayətçidir. Vətəndaş bildirir ki, o 2020-ci ildə müqavilə əsasında sözü gedən şirkətdə qaynaqçı olaraq işə başlayıb. 19 iyul 2020-ci il tarixində ona Xatınlı körpüsünün altında qaz kəmərində kəsmə calama işi olduğu deyilib. Təhlükəli olduğu üçün vətəndaş bu işi görməkdən boyun qaçırıb, lakin iddialarına görə onu işdən çıxarmaqla hədələyiblər. Məcburiyyət qarşısında qalan Məhəmməd Süleymanov razılaşıb. Daha sonra vətəndaş kəsmə calama işlərini gördüyü zaman baş verən partlayış nəticəsində ciddi yanı xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Bir ay müddətində onun bütün müayinə-müalicə xərcləri şirkət tərəfindən ödənilib və şikayət etməyəcəyi təqdirdə bir il müddətində ödənişlərin davam etdiriləcəyi bildirilib. Lakin bu vəd yerinə yetirilməyib. İşdən azad edildiyini və lazımi xərclərinin qarşılanmadığını bildirən vətəndaşın müraciəti barədə təfərrüatlar video reportajda. Mən Süleymanov Məhərrəm İslamoğlu, Düzcürdəxan sakini, Tovuz rayonu Düzcürdəxan sakiniyəm. Özüm də şirkətdə işləyirdim. Yurt Construction. O şirkətdə işləyirdim. O da mən ona çox vaxtlar dedim, çox dedim ki, məni aformit eləm, məni daimilik aformit eləm, eləmədilər. Nəysə, bunu da proqraf, mən çox bunu dedim, bu sözləri dedim, o birsilərə dedim, sahə rəisimizə, zamıza, bunları yaxın qoyan olmadı. Sonra mənə dedi ki, gedək filan Xatınlı körpüsünün altında qaz xətti var, orada kəsmə calama işi var. Bu iyun ayının, iyun ayının 19-u günü. Getdik, oraya gedəndə, nəysə mən dedim ki, məllim, buna zadevşika lazımdır, buna məsələn, bu elə olmaz, bu təhlükəlidir. Dedi, sən eləməyəcəksə, mən eləyərəm, o eləmədi. Axırda qaldı mənim boynumda, qaz işçilərə mən tələsidirlər ki, tez ol millət qazsızdır. Nəsə getdim, mən də kəsib calama iş aparanda partlayış yarandı. Bax, belə mənim də yandım möhkəm, proqraf da biraz yandı üzündən, əlindən yandı, xəsarət aldı. Bunlar da məni götürdürə sırazı Bakı xəstəxanasına. Mən qaynaqçı işləyirdim, bəli. Mən qaynaqçı... O işləri siz mi eləməliydiniz, yoxsa başqa? Yox, mən elə bir qaynaq işini eləməliydim. Bu da məcburu kəsinti işini eləyən olmadı, onu da mən elədim. Yəni ki, bu şirkətin işidir, deyə, yəni ki. Sizi nə məcbur edirdilər ki? Hədə, ayca ol, deyil, işləyirsən, işlə, işləmirsən, çıx. Azad deyil. Bax, belə, mən bunu çox demişdim, bunu dəfələrlə demişdim, xanım, başına dönüm. Mən bunu dəfələrlə demişdim ki, bunu mən eləməyəcəm. Amma, deyir, deyilə, eləyirdim də, neyinim? Nəsə, buradan da yandım, götürdə Bakı xəstəxanasına 5 nömrəliyə getdim, orada da sağ olsunlar. Orada mənə ki, yardım elədilər. Amma oradan da mənə elə bir ki, yarım-yarımçıq kimi göndərdilər bura. Bura gələndən sonra mənim adımı tanımadılar o adamlar. Tanımadılar ki, görək bəlkə ölübdür, bəlkə nəsə lazımdır, bəlkə buna yardım lazımdır. Və mənə yarandım, mən xəstəyəm, mənə Bir dənə Allahın o suyunu da alıb gətirmədilər buraya evimə. Özümü də məsələn işdən azad elədilər. Bir köpüyüm yox, bir qəpiyim yoxdur ki, mən məsələn gedəm dərin, oğlum gedir gənciyə aparır məni, bax bunların hamısı gəncənin xəstəxanasının kağızlarıdır. Nə bilim, mazlar alır, iğnə alır, sistem alır, gətirir məni. İndi də, bu saatın özündə də, əlim işləmir, bu da görürsünüz. Əlim, qolum işləmir. Belim də ki, qırış-qırış olubdur. Bax, belə indi... Necə dərəcəli yanıq xəsarət almışdır? Üç idim, iki idim, bilmirəm. Bax, belə idi mənimcə. İki idim, üç idim. Əmək qabiliyyətinizi itirmişsiniz. Də, ayca, ol işləmir də, bu da gözümüzün qabağındadır. Şirkətə zəng elədim. Şirkət müdür dedi ki, baş müdürə zəng elədim. Dedi ki, 50 min pul xərcləmişəm sizin üçün. Dedim, məllim, bu 50 mini nəyə xərcləmişsiniz siz? Mən sıraz bildim ki, kimlərə xərcləyibdir. Baş prokurorluğa, burada baş prokurorluğa, əmək müfəddi işinə xərclənilibdir hamısı. Mən 50 mini gəlsin, o ölmüqdür, mən ölməmişəm. Gəlsin, görək, mənim nəyə xərcləyibdir. 50 mini nətər xərcləyibdir mənə. Mənə də 3 min maat, 4 min maat xərcləyibdir bu adam. Mənə elə dök ki, gətirə mənə, hə, deyək ki, alab 5 min manatı, mən onda, mənə Allah var, Allaha mən nə tərdana bilərəm. Mənə o adam gətirib, elə bir ki,
2400 manat pul verib bu bir ildə, bir il müddətinə bir şey qalmışdı. 2400 manat hansı ki mənə hər ayda mənə orada xəbər şey elədilər ki, Bakıda xəstəxanada yatanda. Mənə dedilər ki, səni bir il biz saxlayacağıq necə lazımdır. Heç nə demədim. Ona görə şikayət eləmədim. Eləmədim şikayət ona görə. Bəli, onlar mənə dedi ki, səni bir il saxlayacağıq. Necə lazımdır? Pulunu da verəcəyik, maaşını da verəcəyik. Necə lazımdır? Amma heç nə də olmadı. Heç nə də olmadı. Zəng vurursunuz mu yurtkanda? Götürdüm, elədim. Amma şey eləmədi, qəbul eləmədi, zəngimi götürmədi sonradan. Mən o sözləri deyəm. Yox, cavab vermədilər. Məktub yazmışam, indi nə bilim, indi necə olacaq, amma heç nə də yoxdur. Heç nə də yoxdur. İşi aparan, pusat deyim də, Natiq müəllim. Prokurorluqda, Natiq müəllimə deyir ki, get haraya deyirsə deyinə, pulu alıbdır, Natiq müəllim yeyibdir, elə deyəcək, mən necə deməlidir? 50 manatı mən əyiməmişəm, 50 manatı yiyənləri mən yaxşı bilirəm. Gəlsin, lap sifətinə deyərəm, üzünə deyərəm. Natiq müəllim yeyibdir, ona görə də deyə bilmir heç nə. Bunu bilməyə nə var ki? Mən gedirəm, deyək ki, bu işi, niyə mənim işi, hamının şeyi var ki, mən işimə təzdən baxılsın. Burada nə var ki? Mən cinayət işimə təzdən baxılsın, burada nə var? Xitam veriblərmi bu işə? Deyir ki, Natiq müəllim orada yazdı, bir dənə məktub gətirdi ki, xitam vermiş. Sizin icazəniz var idi? Yox, mən qol çəkməmişəm. Mən qol çəkməmişəm, bu bir. İkinci də mən orada, məsələn, bu hərfləri oxuya bilmirəm. Xanım, başına dönüm sənin, yalançılıq olmasın. Mən bu hərfləri oxumamışam. Nə də oxuyam, heç olmasa demir ki, haraya qol çəkirsən, necə qol çəkirsən, gəti oxuyum, ya belə bilməlisə bunu, mən bilməliyəm axı. Mən bunu bilməmişəm, mən haraya qol çəkirəm, necə qol çəkirəm. Özüm də, məsələn, 12-14 narkoz yemiş adamam. Heç ağlım başımda o var idi ki, onlar mənim gəlib bu sözləri götürəndə. İndi də, məsələn, hər şeyi əsəbləşirəm. Hər şeyi əsəbləşirəm. Mən belə olarmı yaxşı? Bunlar nə fikirləşirlər? Bunu mən hara lazımdır, gedəcəm prezidentin qəbuluna, bir ay çöldə yatmaqsa da gedəcəm. Gedib deyəcəm sözümü, dərdimi, heç hara qəbul eləməsə, mən necə eləyim? Gedib bir ay çöldə yatmaqsa da, mən gedib dərdimi deməliyəm prezidentə. Sığurtam da yoxdur. Nə maaşımı dedi ki, maaşını verəcəyik, maaşım da olmadı. Məsələn, deyirdi ki, səni biri saxlayacaq, o da olmadı. Yenə deyirəm, sənə bir dənə su alıb gətirmədi adamlar mənə. Bu dəqiqədə, bu saada qədərdə. Şirkətin rəhbərinə şəxsən özünüzü zəng vurmuşsunuz? Bəli, nömrəsi də var, mənə də götürdü. Demirəm, o mənə deyirdi ki, 50 min manat xərç çəkmişəm sizə. Mənə deyirəm, məllim, 50 min manatı nəyə xərç çəkmişsin? Bax, çağırır, görürsən. Son vaxtı vəbcə zəng eləmədim. Telefonunuza cavab vermirlər. Yox. Yox. Bir səfər, iki səfər verdi, ondan sonra vermədi. Telefonuma cavab. Mən prostu, onlar mənə söz verdi ki, səni dolandıracaq, bilin, saxlayacaq. Saxlamadı, gördüm, vermədilər. Bax, bax. Buradadır, bax, başa dönüm, buradadır, bax, mənə gör neçə səfər bu məktubu yazanda mənə neçə səfər dalba-dal zəng gəldi həmən iş yerimdən. Mən deyirəm ki, mənə lazımdır sizin zənginiz. Bunlar zəng eləyib, deyir ki, şikayət eləmə, ərizə yazma, filan eləmə. Mən də dedim ki, yox, mən əl çəkməyəcəm sizdən. Əl çəkməyəcəm ona görə ki, siz heç olmasa mənə söz verdiniz orada xəstəxanada yatanda. Siz dediyiniz əməlin bicini eləmədiniz. Bicini eləmədiniz ki, mən deyirdim ki, əşkə, zərəl yoxdur. Siz bir-birə xəstəni oradan buraxdınız. Pəlkə mən yaxşı vəziyyətdə döyüləm, bir dalımla gəlim, bir xəstəxanaya götürüm. Böyrəmdə akaz və daş var imiş. Bu dəqiqədə əziyyət çəkirəm mən məsələn. O sistemlər oynatdı məsələn hamısını. Qatdı bir-birinə. Sənə 50 manat pul xərcləmiş, sizə 50 manat pul xərcləmiş ki, mən ölməmişəm, gətsin, hesablasın, qabağına qoysun, görək, 50 manatı nəyə xərcləyibdir. 5-6 gün buna, 10-15 gün buna yaxına qədər gedirdim. Nə deyirsən? Elə hər dəfə gedirdim. Kim gəlir? Mənə, prokurorun özü. Elə hər dəfə bir yolla mənə gətirib mənə dedi ki, öz cibimdən sənə dedi,
200 manat verəcəm. Nə isə verməsə sən mənə xeyir olar. 200 manat. Rayon prokuroru. Bəli, bəli. 200 manat sən mənə xeyir olar. Nə isə verməsən. Prokuror. Gətirib, həmən bir də Noruz bayramı qabağı idi. Bir də gördüm, gətirdi. Natiq müəllim, bu qayda əlimi sıxdı. Bax belə. Dedim, bu nədir, bu nədir? Dedi, qoy cibinə. Görsək Noruz bayramından sonra. Bir də baxıram ki, 100 manat. Bu nə işə, bu mənə nə işə verməlidir prokuror? Mən müraciət eləmək istəyirəm, məsələn, Mehriban xanıma, prezidentimizə, baş prokurorumuza bir də. Bax, bunlara əmin alınmasa, indi məhkəməyə yəqin ki, Gəncəyə müraciət eləyəcəkdir. Hara lazımdır, oraya müraciət eləyəcəkdir də. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.